Hamınızı salamlayıram. Bugün səhər yeməyi üçün kruasan bulkilər bişirəcəm. Bunun üçün çox sadə reseptdir, çox. Bunun üçün 500 qram unu ələmişəm. İçinə 25 qram yaş maya tökdüm. Məndə resepti belədir. Ya 25 qram yaş maya, ya da bir paçka quru maya. Bir paçka quru maya burada da 11 qram içində. Və bir çay qaşığı duz, bir xörək qaşığı şəkər. Bu da yaxşı mayalansın deyədi, şəkər yani. Biz bunu içliklə eləyəcəyik. Şirin içlik eləyirsinizsə, istəsəniz pesoğu artıra bilərsiniz. Tuzlu içlik eləyirsinizsə, elə beləncində də saxlamalısınız. Demək, və 350 qram süd, soyuq süd. Dəqiqə, xaladelnikdən çıxartmışam. 350 qram soyuq süd tökəcəm. İndi bunu yoğururam. Undan çox şey asılıdır. Elə unlar var ki, ora biraz reseptdəkindən artıq gedir. Eləsi var ki, az gedir. İndi bunu yoğururuq. Xəmirimizi yoğurdum. Xəmirimiz belə oldu. İndi nə edirik? Xəmiri qırağa qoyacağıq 20 dəqiqə dincəlmək üçün. Gəlməsin, sadəcə dincəlsin. Bu zamanda biz də içliyini hazırlayaq. Deməli, biz içliklərimizi hazırladıq. Bizdə 16 dənə bulki olacaqdı və iki dənə içlik duz eləyəcəyik. İkisini də pişmiş kuşonka və şokolad eləyəcəyik. Demək, 4 dənə içlik hazırladıq. 4 naçinka hazırladıq. 16 dənə bulkimiz olacaq. Amma istəsəniz balaca razmerdə eləsəniz çox olar. Və onun 4-ünü pendirlə, 4-ünü kolbasayla, şokolad və pişmiş kuşonka götürdüm. İstəsəniz əncir götürə bilərsiniz, mürəbbə götürə bilərsiniz. Nə bilim, çox şey götürmək olar. Yəni zövqdən asılıdır. Xəmirimizi biraz dincəltdik. İçliyi hazırlanan kimi biraz dincəldi. İndi ston üstünü unluyuram və bu xəmiri iki yerə bölürəm. Böləcəm. Bu əldə elədiyimiz kündəni indi biraz yayacağım. Demək, bu qədər yaydım. Bilmirəm, görünür yoxsa yox. Qalınlığı elə qalın deyil. Demək, bunu indi 8 yerə böləcəm. Çalışaq ki, eyni olsun. Eyni olmasa ziyanı yoxdur yenə də. Yəni, biraz da yekə yaymaq olar. Fərq etməz. Demək, bunları indi duz deyək də birinci. İçlikdən qoyaq və bükək. Əlimizlə biraz uzadırıq.
İstəsəniz qıraqların içində qattalaya da bilərsiniz. Mən çox vaxt əlimlə büzürəm, çox vaxt qattalaya, fərq eləmir mənim üçün. Belənin içində qattalaya da bilərsiniz. Ki sonra pişəndə əriyib qıraqlarını köyərti ilə pendir də içinə qoya bilərsiniz. Yəni zövqdən asılıdır. Demək ikinci kündən də yaydım. İndi ikinci kündəmizi də şirin eləyəcəyik. Daha doğrusu çalışacaq ki, şirin olsun. Onu da deyim ki, onu da demək istəyirəm ki, niyə bu səhər kurasanı adlanır? Ona görə ki, bunu indi hazırlayırıq və üstünü streçləyib qoyuruq xaladinika. Bunu səhər pişirəcəyik. Səhər yuxudan durub qoyacaq peçə, yuyunana kimi bu uca pişəcəkdir. Səhər yeməyi üçün hazırlanır yəni. O biri yerdə qalan 4 dənəni də şokoladla eləyəcəm. Assortiment çox olsun. Artıq bulklarımız hazırdır. Demək bu 4 dənə pendirlə, kalbasayla, şokolad və skuşonka ilədir. İndi bunun üstünü streçləyəcəyik. Qəşək bək ki, hava keçməsin. Və qoyacaq xladinika. Baxın, artıq üstünü streçlədim. Ki, hava girməsin. İndi bu nə gələcəksə, xladinik də gələcək. Bunu qoyuram xladinika. Səhər tezdən durub pişirəcəm və sizə göstərərəm. Kakrastakı səhər üstünü çayla eləyəcəm. Demək, səhərimiz açıldı. Duxovqanı qoşdum. Duxovqa sinənə kimi bulkunu da çıxartdım. Bulku biraz dincəlsin. Artıq 5-10 dəqiqədir bulkularımız dincəlirlər. Baxın, təzə dəmlənmiş qara çaydır. Dəmləyib töymüşəm bura. Yəni, güsünə ax su almıram. Sadəcə çaydır. Və eynən yumurta kimi bulkuların üstündən sürtürəm. Onu da deyim ki, ayırt etmək üçün duzluların üstünə küncüt, o birilərin üstünə kakos vuracam. İstəsəniz çörək otu, kətan toxumu, nə istəsəniz vura bilərsiniz. İstəsəniz heç nə də vurmaya da bilərsiniz. Demək, çayladıq, kakosladıq və küncütlədik. Bu çayın bir minusu odur ki, çay qıraqlardan axır və bulkilər başlayır yapışmağa pişər zaman. İndi qoyuram bunu pişməyə. Üstü tam qızarandan sonra götürəcəm. Artıq bulkilərimiz pişdilər. Mütləq üstünü örtmək lazımdır ki, yumşaq olsunlar. Soyana kimi. Bulkilərimiz pişibdir, yumşaqdır, amma onu deyim ki, hələm istidir. Altını da göstərim, yaxından çəkisən qara görünür. Əslində, çox qəşəng rəngi var, niyəsə elə düşür qabınlara da. İstidir, amma yenə də istəyirəm, sizin kəsim göstərim. Burası da gedişirəm deyən. Baxın. Belə başa düşdüm ki, buz quşankalıdır. Belənsinə, bu da bizim bulkilərimiz. Buyurun, siz də pişirin, bizimlə qalın hələlik.